Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bu il pensiya kapitalının 8,8 artırılması gözlənilir. Bu sözləri Xəzər Xəbər açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Millət Vəkili Vüqar Bayramov bildirib. Onun sözlərinə görə əmək pensiyaları haqqında qanuna əsasən sığortalananların fərdi şəxsi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalı ildə bir dəfə istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq indeksləşdirilir. Millət Vəkili pensiya kapitallarının 2023-cü ildəki illik İnflyasiya səviyyəsinə uyğun olaraq artırılacağını bildirib.